Paytaxtımızın Xətai rayonu Nobel prospektində yerləşən Nizami Parkı uzun müddətdir ki, baxımsız halda olduğuna görə yararsız hala düşüb. Təbii ki, bu da belə qala bilməzdi. Bu səbəbdən də Xətai rayon icra hakimiyyəti tərəfindən həmin ərazidə abadlıq işləri aparılır. Nizami Parkı Bakı Axşar layihəsinin park kvartalında yerləşir. Parkın qərbində artıq tikintisi tamamlanan Nicebridge Residence kompleksi, şimalında isə dəniz səviyyəsindən 25 metr hündürlükdə olan 20 mərtəbəli yaşayış binaları yerləşir. Park kvartalında məktəb və uşaq bağçası, biznes mərkəzi, inzibati dövlət binası və yeraltı avtodayanacaqlar, həmçinin müxtəlif bağ və istirahət güşələri gəzinti xiyabanı nəzərdə tutulub. Hazırda abadlıq işlərinin aparıldığı ərazidəyik. Gördüyünüz kimi burada müxtəlif investorlar tərəfindən tikinti işləri aparılır, yeni binalar tikilir, yeni yollar salınır. Bundan əlavə qaz, su, işıq təchizatı sistemləri də tamamlanmaq üzrədir. Park kvartalında aparılan işlərin təhvili yeni mərkəzi bulvar küçəsinin açılışı ilə müşayiət olunacaq. Eni 37 metr, uzunluğu 1550 metr olan 4 zolaqlı mərkəzi bulvar küçəsi Ağşəhərin yol şəbəkəsində vacib yer alır. Bu yol Ağşəhərin mərkəzindən keçərək bulvar yolu və Nobel prospektini Xəqani Rüstəmov küçəsi ilə birləşdirəcək. Sözü gedən yol davamı nəzərdə tutulan Ağşəhər bulvarına birləşəcək.